Salam. Mən Kerian. Bu sürətləndirilmiş kompüter elmləri kursudur və bu gün biz prosessorlardan tanışırıq. Xəbərdarlıq edirəm ki, bu seriyanın ən mürəkkəb epizodudur. Bunu da anlasan, deməli əlasans. Biz artıq ikili say sistemində işləyən və hesablama aparan aritmetika və məntiq bloku yaratmışıq. Həmçinin 2 növ kompüter yaddaşı hazırlamışıq. Registrlar, kiçik xətti yaddaş parçaları bir dəyəri saxlamaq üçün faydalıdır. Və sonra biz miqyasını böyüdüb müxtəlif ünvanlarda yerləşən çoxlu nömrələri saxlaya bilən daha böyük yaddaş panekı olan bir qədər RAM yaratdıq. İndi hər şeyi bir yerə yığmaq və özümüzə insan qəlbləri ilə gələn heç bir emosional yük olmadan istənilən kompüterin ürəyini yaratmağın vaxtıdır. Kompüterlər üçün bu ən çox mərkəzi prosessor bölməsidir. Mərkəzi prosessorun işi proqramları icra etməkdir. Microsoft Office, Safari və ya ən sevdiyim Haltd Live 2 nüxsəsi kimi proqramlar kompüterə nə edəcəyini öyrətdikləri üçün təlimat adlanan bir sıra fərdi əməliyyatlardan ibarətdir. Əgər bunlar əlavə və ya çıxma kimi riyazi göstəricilərdirsə, mərkəzi prosessor riyazi əməliyyatı yerinə yetirmək üçün aritmetik məntiq blokunun konfiqurasiya edəcəkdir və ya yaddaş təlimatı da ola bilər. Bu halda mərkəzi prosessor dəyərləri oxumaq və yazmaq üçün yaddaşla danışacaq. Mərkəzi prosessorda çoxlu hissələr var. Ona görə də biz onu hissə-hissə yerləşdirəcəyik və getdikcə genişləndirəcəyik. Biz hər bir naqili göstərməkdənsə funksional bloklara diqqət yetirəcəyik. İki komponenti bir xətt ilə birləşdirdiyimiz zaman bu bütün lazımi naqillər üçün abstraksiyadır. Bu yüksək səviyyəli görünüş mikroarxitektura adlanır. Yaxşı, əvvəlcə biraz yaddaşa ehtiyacımız olacaq. Keçən epizodda yaratdığımız RAM modulunu əlavə edək. Hər şeyi sadələşdirmək üçün onun hər birində 8 bit olan 16 yaddaş yeri olduğunuzu fərz edək. Gəlin prosessorumuzda A, B, C və D ilə etiketlənmiş 4 8 bitlik yaddaş registrinə verək. Bunlar müvəqqəti olaraq dəyərləri saxlamaq və manipulyasiya etmək üçün istifadə olunacaq. Biz artıq bilirik ki, verilənlər ikili dəyərlər kimi yaddaşda saxlanıla bilər. Və proqramlar da yaddaşda saxlanıla bilər. Mərkəzi prosessor tərəfindən dəstəklənən hər bir təlimata ID təyin edə bilərik. Bizim xəyali nümunəmizdə əməliyyat kodunu və ya qısaca op kodunu saxlamaq üçün ilk 4 bitdən istifadə edirik. Son 4 bit həmin əməliyyat üçün verilənlərin haradan gəlməsini təyin edir. Bu, registrlər və ya yaddaşdakı ünvan ola bilər. Mərkəzi prosessorumuzu tamamlamaq üçün bizə daha 2 registr lazımdır. Birincisi proqramda harada olduğumuzu izləmək üçün bizə lazım olan registrdir. Bunun üçün adından göründüyü kimi cari təlimatın yaddaş ünvanına saxlayan təlimat ünvan registrindən istifadə edirik və sonra cari təlimatı saxlamaq üçün bizə başqa registr lazımdır ki, biz onu təlimat registri adlandıracağıq. Kompüterimizdə ilk dəfə işə saldığımız zaman bütün registrlərimiz 0-dan başlayır. Nümunə olaraq biz RAM-ı bu gün istifadə edəcəyimiz sadə kompüter proqramı ilə işə salmışıq. Mərkəzi prosessorun işinin ilk mərhələsinə gətirmə mərhələsi deyilir. Burada ilk təlimatımızı alırıq. Əvvəllər təlimat ünvanı registrinə RAM modulumuza bağlayırıq. Registrin qiyməti 0-dır, ona görə də RAM 0 ünvanında saxlanan istənilən dəyəri qaytarır. Bu halda 0010 1110. Sonra bu dəyər təlimat registrimizə kopyalanır. Yadlaşdığım bir təlimat gördükdən sonra onu yerinə yetirmək üçün bu təlimatın nə olduğunu başa düşməliyik. Yəni idarə et, öldürmə. Bu deşifrə mərhələsi adlanır. Bu halda ilk 4 bit olan əməliyyat kodu 0010-dur. Bu əməliyyat kodu RAM-dan R registrinə dəyər yükləyən load a təlimatına uyğundur. RAM ünvanı təlimatımızın son 4 bitidir. 1110 və ya onluqda 14-dur. Sonra təlimatlar idarəetmə bölməsi tərəfindən deşifrə edilir və şərh olunur. İnşa etdiyimiz hər şey kimi o da məntiq qaplarından ibarətdir. Məsələn, load a təlimatını tanımaq üçün biz əməliyyat kodunun 0010-a uyğun olub-olmadığını yoxlayan bir dövrə lazımdır. Bunu bir neçə məntiqlə edə bilərik. İndi hansı təlimatla məşğul olduğumuzu bildiyimizə görə davam edə və icra mərhələsinin başlanğıcı olan bu təlimatı yerinə yetirə bilərik. Load A yoxlama dövrəmizin çıxışından istifadə edərək biz RAM-ın oxumağa imkan verən xəttini yandıra və 14-cü ünvanə göndərə bilərik. RAM həmin ünvanda 0000011 və ya onluqda 3 olan dəyəri alır. İndi bu Load A təlimatı olduğu üçün biz istəyirik ki, həmin dəyəri digər registerlərin heç birində deyil, yalnız A-registerində saxlanılsın. Beləliklə əgər biz RAM ünvan məlumat naqillərini 4 məlumat registrimizə birləşdirsək, biz load A yoxlama dövrəmizdən yalnız A registri üçün yazma aktivliyini aktivləşdirmək üçün istifadə edə bilərik və nəticədə RAM ünvanı 14-də saxlanılan dəyəri A registrinə uğurla yüklədik. Biz təlimatı tamamladıq, ona görə də bütün naqillərimizi söndürə bilərik və biz növbəti təlimatı yaddaşa gətirməyə hazırıq. Bunun üçün biz təlimat ünvanı registrini 1 artırırıq və icra mərhələsini tamamlayırıq. Load A mərkəzi prosessorun yerinə yetirə biləcəyi bir neçə mümkün təlimatlardan yalnız biridir. Fərqli təlimatlar mərkəzi prosessor komponentlərini bu hərəkəti yerinə yetirmək üçün konfiqurasiya edən müxtəlif məntiq sxemləri tərəfindən deşifrə edilir. Bütün bu fərdi deşifrə sxemlərinə baxmaq çox təfərruddur. Buna görə də bir nümunəyə baxdığımızda, işləri sadə saxlamaq üçün hamsını vahid idarəetmə bloku kimi paketləyəcəyik. Bu abstraksiyanın yeni səviyyəsidir. İdarəetmə bloku bütün mərkəzi prosessorun müxtəlif hissələrini idarə edən orkestrin dirijoru ilə müqayisə edilə bilər. Bir tam gətirmə, deşifrələmə, icra dövrünü tamamladıqdan sonra biz gətirmə mərhələsindən başlayaraq hər şeyi yenidən başlamağa hazırıq. Təlimat ünvanı registerində indi 1 dəyəri var. Ona görə də RAM bizə 0001 11111 ünvanında saxlanan dəyəri verir. Deçifrə mərhələsinə keçin. 0001 dəyəri RAM-dan B registerinə köçürülən load B təlimatıdır. Bu dəfə yaddaş yeri 1111-dir. Bu onluqda 15-dir. İndi icra mərhələsinə idarəetmə bloku RAM-a 15 ünvanını oxumaq üçün konfiqrasiya edir və məlumatları qəbul etmək üçün B registrinin konfiqrasiya edir. Biz sadəcə olaraq 00001110 dəyərini və ya onluqda 14 rəqəmini B registrində saxladıq. Ediləcək ən son şey təlimat ünvan registrimizi 1 artırmaqdır və biz başqa bir dövrəni tamamladıq. Növbəti təlimatımız biraz fərqlidir. On gətirək 10000100 Həmin əməliyyat kodu 1000 ADD təlimatıdır. 4 bitlik RAM ünvanı əvəzinə bu təlimat 2 bitlik iki dəstdən istifadə edir. Unutmayın ki, 2 bit 4 dəyəri kodlaya bilər. Ona görə də 4 registrimizdən hər hansı birini seçmək üçün 2 bit kifayətdir. 2 bitdən ibarət ilk dəst 01-dir ki, bu halda B registrinə və 00 A registrinə uyğun gəlir bəlelikli 1001001 registrindəki dəyərin A registrindəki dəyərə əlavə edilməsi üçün təlimatdır. Bu təlimatı yerinə yetirmək üçün biz epizod 5-də hazırladığımız ALU-nu mərkəzi prosessorumuza inteqrasiya etməliyik. İdarəetmə bloku giriş kimi daxil olmaq üçün düzgün registrləri seçmək və düzgün əməliyyatı yerinə yetirmək üçün ALU-nu konfiqurasiya etmək üçün məsuliyyət daşıyır. Bu ADD təlimatı üçün idarəetmə bloku B registrinə işə salır və onun dəyərini alının ilk girişinə daxil edir. O həmçinin A qeydiyyatını işə salır və onu ikinci alu girişinə verir. Artıq müzakirə etdiyimiz kimi, alu özü bir neçə müxtəlif əməliyyatları yerinə yetirə bilər. Ona görə də idarəetmə bloku onu ADD əməliyyat kodunu daxil etməklə ADD əməliyyatını yerinə yetirmək üçün konfiqurasiya etməlidir. Nəhayət, çıxış registri A-da saxlanılmalıdır. Lakin onu birbaşa yazmaq olmaz, çünki dəyər yenidən aluda dalğalanacaq və sonra özünə əlavə etməyə davam edəcək. Beləliklə, idarəetmə bloku çıxışı müvəqqəti saxlamaq, alunu söndürmək və sonra dəyəri müvafiq təyinat registrinə yazmaq üçün daxili registrdən istifadə edir. Bu halda daxil etmələrimiz 3 və 14 idi və buna görə də cəmi 17 və ikili sistemdə 00010001-dir. Bu da indi A registrində oturur. Əvəlkə kimi edəcəyimiz son şey təlimatımız ünvanın bir artırmaqdır və başqa bir dövr tamamlanır. Tamam. Buna görə son təlimatı götürək: 01001101. Onu deşifrə etdikdə görürük ki, 0100 RAM ünvan 13 olan STORE A təlimatında həmişə olduğu kimi ünvan RAM moduluna ötürürük, ancaq oxumaq üçün Yaddaş açmaq əvəzinə yazmaq üçün yandırırıq. Eyni zamanda biz A registrini oxumağa imkan veririk. Bu A registrində saxlanan dəyərə keçmək üçün məlumat xəttindən istifadə etməyə imkan verir. Təbrik edirik. Biz indicə ilk kompüter proqramımızı işə saldıq. O yaddaşdan iki dəyər yüklədi, onları bir-birinə əlavə etdi və sonra həmin məbləği yenidən yaddaşa saxladı. Əlbəttə ki, sizə fərdi addımlar barədə danışarıq. Mən mərkəzi prosessorunun gətirmə, deşifrə və icra mərhələləri vasitəsilə əl ilə keçirdim. Ancaq hər kompüterin içərisində mini-kri-n yoxdur. Beləliklə mərkəzi prosessorun tıqltısını saxlamaq məsuliyyəti saat adlı komponentin üzərinə düşür. Adının da göründüyü kimi, saat dəqiq və müntəzəm intervalda elektrik siqnalını işə salır. Onun siqnalı idarəetmə bölməsi tərəfindən mərkəzi prosessorun daxili vəşini inkişaf etdirmək üçün istifadə olunur. Hər şeyi ikilidli addımda saxlayır. Roma qalesində öndə ritmik şəkildə nağara çalan bütün avar çəkənləri sinxronizasiya edən doz kimi və ya metronom. Əlbəttə ki, siz çox sürətlə gedə bilməsiniz, çünki hətta elektrik enerjisidən naqilləri aşağı sallamaq və siqnalın yerləşməsi üçün bir qədər vaxt tələb edir. Mərkəzi prosessorun gətirmə deşifrələmə İcra dövrünün hər bir addımını yerinə yetirə biləcəyi sürət onun saat sürəti adlanır. Bu sürət hertz ilə ölçülür. Tezlik vahididir. 1 hertz saniyədə 1 dövr deməkdir. Nəzərə alsaq sizinlə 4 təlimata yüklə, yüklə, əlavə və saxla danışmağın mənə təxminən 6 dəqiqə çəkdi. Bu o deməkdir ki, 3 hertz effektiv saat tezliyim var. Düzdür, mən əla kompüter deyiləm amma hətta riyaziyyatı yaxşı bilən biri də hər saniyədə və ya 1 Hz-də yalnız bir hesablama apara bilər. İlk tək tipli mərkəzi prosessor 1971-ci ildə buraxılmış 4 bitlik mərkəzi prosessor olan Intel 4004 idi. Onun mikroarxitektura əslində bizim nümunə mərkəzi prosessoru ilə olduqca oxşardır. Öz növünün ilk prosessor olmasına baxmayaraq o 740 kHz saat sürətinin sahibidir. Bu saniyədə 740 min dövrə deməkdir. Bunun sürətli olduğunu düşünə bilərsiniz, lakin bu bu gün istifadə etdiyimiz prosessorlarla müqayisədə heç bir şey deyil. 1 megahertz saniyədə 1 milyon saat dövrüdür və hazırda bu videoya baxdığınız kompüter və ya hətta telefon şübhəsiz ki, bir neçə gigahertzdir. Bu hər bir saniyədə milyardlarla mərkəzi prosessor dövrüdür. Bundan əlavə insanların kompüterlərini sürət aşırması etdiyini eşitmiş ola bilərsiniz. Bu mərkəzi prosessorun tempini sürətləndirmək üçün saati dəyiştirdiyiniz zaman, məsələn Roma qalesinin başqa bir gəmisi vurması lazım olan anda nağarətçi sürətini artırdıqda, çip istehsalçıları tez-tez mərkəzi prosessorları bir az həddən artıq aşırma ilə idarə etmək üçün kifayət qədər dözümlülüklə dizayn edirlər lakin həddindən artıq çoxluq ya mərkəzi prosessorunu həddindən artıq qızdıra bilər ya da siqnallar saatdan geri qaldığından mənasız sözlər istehsal edə bilər. Siz sürət aşağı salması haqqında çox eşitmisənizdə, əslində çox faydalıdır. Bəzən prosessoru tam sürətlə işə salmaq lazım deyil. Ola bəsincə istifadəçi uzaqlaşıb və ya sadəcə olaraq xüsusi ilə tələbkar proqramı işlətmir. Mərkəzi prosessorunu yavaşlatmaqla siz çox enerji qənaət edə bilərsiniz. Bu da noutbuklar və smartfonlar kimi batareyalarla işləyən kompüterlər üçün vacibdir. Bu ehtiyacları ödəmək üçün bir çox müasir prosessorlar tələb əsasında öz takt sürətini artıra və ya azalda bilər ki, bu da dinamik tezlik miqyası adlanır. Beləliklə saatın əlavə edilməsi ilə mərkəzi prosessor tamamlandı. İndi biz onun ətrafına bir qutu qoya və onu öz komponentinə çevirə bilərik. Bəli, Abstraksiyanın yeni səviyyəsi. RAM sizə keçən epizodda göstərdiyim kimi, öz komponenti kimi mərkəzi prosessordan kənarda yerləşir və onlar ünvan, məlumat və aktiv naqillərdən istifadə edərək bir-biri ilə əlaqə qururlar. Bu gün dizayn etdiyimiz mərkəzi prosessor sadələşdirilmiş nümunə olsa da, müzakirə etdiyimiz bir çox əsas mexanika hələ də müasir prosessorlarda mövcuddur. Növbəti dərsdə biz mərkəzi prosessorumuzu gücləndirəcək proqram təminatına İlk körpü addımlarımızı atarkən onu daha çox təlimatla genişləndirəcəyik. Gələn həftə görüşərik.